Rəqiqə salam, Ozent kanalına xoş gəlmisiniz. Dostlar, bu günki videoda biz siqaret haqqında danışacağıq. Daha doğrusu siqaretin necə tərkilənməyə olarsa o barədə, deməli, bir mobil əplikasiya haqqında məlumat vermək istəyirəm. Mobil əplikasiya rus dilində yazılıb və Siqaret çəkmirəm adlandırılır. Deməli, bunu siz hem Play Market-da yükləyə bilərsiniz, həmçinin deməli App Store-da da. Əsas fikir nədan ibarətdir ki, siz deməli ümumi məlumatı qeyd edirsiniz ki, gün ərzində nə qədə sigaret çəkirdiniz və deməli sigaretin qiyməti nə idi və ümumiyyətlə gündə qeyd edirsiniz ki, bu gündən etibarən mən artıq sigaret çəkməyəcəm. Və ondan sonra deməli hər gündən sonra proqram sizə göstərəcək ki, hal-hazırda hansı pillədəsiniz və nələrə qazandınız, hələ ki sigaret çəkmirdiniz. Gəlin birlikdə bu proqrama baxaq. Gördüyünüz kimi burada qeyd olunub ki, mən artıq 465 gündür sigaret çəkmirəm. Deməli proqramı iltəfə yükləndə sizə təklif olunacaq ki, siz məlumatları doldurasınız. Deməli, neçə gündən neçə siqaret çəkirdiniz? Məsəl üçün 1 paçka və yaxud deməli 2 paçka. Ondan sonra deməli hansı siqareti çəkirdiniz? O məyəndəki həmin paçkanın qiyməti nə idi? Və həmçinin siqaretin ağırlığı da nə idi? Məsəl üçün 3 üç və yaxud 4 qram nikotin və yoxdursa gəlirsə qramla deyəndə ki 0.3 qram və yoxsa 0.4 qram nikotin və bunu kimlə bu kimlə omatlarda doldurursuz ondan sonra deməli yadda saxlayırsınız və təklif edirəm ki umudasınız yəni 1-2 gündən sonra deməli siqareti ə çəkməyəndən sonra artıq baxasınız. Hətta üçün bir həftədən sonra görəsiniz ki, ə, görə bilərsiniz ki, nə dəyişilib. Gəlin birlikdə baxaq ki, bu müddət ərzində mən siqaret çəkmədiyim müddət ərzində nələr dəyişib məndə. Deməli, burada gördüyünüz kimi bir neçə məlumatlar mövcuddur. İlkincisi daxili olaraq deməli sağlamlıq bölməninə və artıq deməli siz proqrama məlumatları daxil edəndən sonra və artıq siqareti çəkməyəndən sonra ə, proqram sizə göstərir ki, bilək belə 1 saatdan sonra, 2 saatdan sonra və yaxud 4 saatdan sonra nələr baş verir və belə deməli cürbəcür məlumatlar var. Gördüyünüz kimi deməli burada ə, ilk öncə göstədir ki, 1, 2 saat, 3 saat sonra göstədir, 12 saat, sonra 24 saatdan sonra nə baş verdi və belə deməli pillək belə -pillə göstədir ki, nələr dəyişlib. Məsəl üçün bir həftədən sonra göstədir ki, artıq ümumiyyə deməli tonus yüksəliyi mövcuddur və yaxud belə ondan sonra deməli artıq öskürək də yoxdur və bu kimi məlumatlar Əslində çoxtandır bu proqrama daxil olmuram. Sadəcə olaraq deməli mobil tətbiqləri pozurdum, gördüm və həqiqətən də yadımdan çıxdı. İndi burada gördüyünüz ki, məndə artıq 2 il na tamamdır hələ ki, amma deməli ə, artıq 1 il tamam olub və kifayət qədər yaxşı ə xəbərlər var burada ya yəni, nə oxuyanda adama xoş gəlir. Mən demirəm ki, sırf bu proqram vasitəsilə siz siqareti 100% tərk edəcəksiniz. Çünki siqareti tərk etmək üçün ilk öncə deməli bunu ağlınızda həll etməlisiniz. Ondan sonra deməli keçməlisiniz və başqa çi proqramlara ki, onlar sizə köməkçi olar. Amma mənim fikrimcə bu proqram kifayət qədər deməli yardımcı ola bilər sizə. Həmçinin burada statistikalarda mövcuddur. Statistik haqqında məlumat məsəl üçün qeyd olunur ki, mən 9312 siqaret çəkmemişəm bu müddət ərzində. Burada evro kimi qeyd olunub. Əslində evro yox. Mən sadəcə yazmışdım 3 manat. O vaxtlar mən Sabranya çəkirdim. Sabranyan qiyməti də 3 manat idi. Səhv eləmişəm isə indi desən qalxıb. Və həmin müddət ərzində gördüyünüz kimi 1396 manat belə deyildi. Yəni gənərat etmişəm. Ondan başqa dürbəcür məlumatlar mövcuddur. Deməli həm ismala haqqında, deməli həm nikotin haqqında da məlumat var. Ümumiyyətlə nə qədə vaxt mən, məsəl üçün, sərf edirdim siqaret çəkməyə. 3-4 dəqiqə ümmi götürsə və burada qeyd olunur ki, ümumi olaraq deməli mən 32 gün nahiyə etmirəm. Və belə bundan başqa deməli burada nələr mövcuddur? Xəstəliklər barədə məlumat ki, hansı xəstəliklərə gətirib çıxarda bilər. Dur, jürbəcür məlumatlar var ki, siz olaraq oxuyanda, deməli, motivasiya alırsınız və bu da yardımcı olur. Və buna oxşar həmçinin testlər də mövcuddur. Və deməli, jürbəcür şəkillər də var. Həmçinin istərdim ki, komment olaraq deməli, qeyd eləsin. Nə vaxtı siqareti tərk eləməyə cəhd göstərmisiniz, yoxsa göstərməmisiniz və alınıb, yoxsa alınmayıb. Özünüzə yaxşı baxın. Növbəti videolarda görüşməyə ümid edirəm.